toxunacağam və analiz elədəyəm e, mövzu. Bu dəfə bir növ cəmiyyətdə heç də bir mənalı qarşılanmayan bir anlayışdan danışacağam. Yəni dindarlar, realistlər e, buna hərə öz aspektində yanaşır. Mən bunu psixoloji aspektdən izah verəcəyəm ki, şeytan nədir? Şeytan içimizdə idarə eləyə bilmədiyimiz nəfsdir. Şeytan içimizdə idarə eləyə bilmədiyimiz emosiyalardır, aqressiyamızdır, içimizdəki tənbəllikdir ön yarğılarımızdır, qanadıqlarımızdır. Və ümumiləşdir, götür, ümumilik götürsək, e, obyektiv ola bildiyimiz tədqiqdə məs sırf öz meyarlarımız, subyektiv aspektlərimizi önə çəkməyimizdir. Və e, məlumat daşmaq əvəzinə hansı məlumatı daşıyırıq? E, Kimisə qəlbini qırmaq, kiminsə e, arxasında danışmaq və yaxud da öz məsuliyyətinə, öz etməli olduqlarına biqanə yanaşmağımızdır. Və bunu detallı şəkildə xırdalasaq, çox dərində getmək olar bu əcəib varlıq haqqında. Yəni bunlar hamısı onun təfərrüatlarıdır, simalarıdır. Amma bu bir kənar sivilizasiya da deyil, bütün bunlar hamısı bizim içimizdədir. Məsələn, var güclü planet, var zəif planet, güclü planet təbii ki insana verə biləcəyi benefit, insana bəxş edə biləcəyi üstünlük, onun hədiyyəsi də çoxdur insana verə ə, tələb üçün imtahanı da ağır olur çünki verəcəyi ağır olduğuna görə. Zəif planetin təbii ki imtahanı insandan tələbi güclü planet qədər deyil, amma realizasiyanı tələb eləyir. Bu fərqi olmadan xəritəmizdə istə güclü olsun, istə zəif olsun. Hansısa planet bu aspektdən baxmayaraq, gücünə, zəifliyinə baxmayaraq, mənim izah etdiyim mövzunun mahiyyətindən ibarətdir ki, sıfır realizasiyadan qalmış planetdir. Güclü olsun, zəif olsun, fərq etməz. Artıq buna deyirik planetlərin kölgə tərəfləri realizasiyadan qalırsa bir planet. Başlıq dezavantaj şəklində çalışmağa və mənim o sadaladığım keyfiyyətlərin hamısı Natal xəritənizdə olan planetlərin realizasiyadan qalmış dezavantaj kölgə tərəfləridir. Məsələn, güclü Venerası olan insanlar asıllıklara meylli olurlar. Bu cinsi asıllığı ola bilər, bu şiynət düşkünlüyü ola bilər, bu yatmaq düşkünlüyü ola bilər və yaxud da güclü Merkuriisi olan insanlar aşırı dərəcədə analiz eləyir və, və yəni simmetriyə qədər, dəqiqəsinə qədər, saniyəsinə qədər hər şeyin analizi eləyir və özünü də yoğurur, ətrafını da yonur. Bu aparıb çıxardır axı hansısa bir şəxsiyyət pozuntusuna da aparıb çıxarda bilər. Və yaxud da realizasiyadan qalmış Jupiter bizim xəritəmizdə necə özünü göstərir? Girdiyi ev, ümumiyyətlə olduğu ev, Jupiter bolluq bərəkət enerjisinə, yəni çoxaltma enerjisinə və realizasiyadan qalandı. Bu nəyi çox artdıracaq? Çox artaldacaq. Borc çoxalacaq, rəqibi çoxalacaq, xəstəliklərimizi çoxalda bilər, abortların sayı çoxalda bilər, uşaq ölümlərinin sayı artıra bilər. Yəni var bir qəfəyin aktiv olan tərəfi bizdən tələb olunan tərəf. Bir də qəfəyin ikinci üzü. Yəni realizasiyadan qalmış planet yoxmuş kimi davranmır. Bu mümkün deyil ki, bizim həyatımızda hansısa planet realizasiyadan qalsın və yoxmuş kimi davranışsın. Artıq planet realizəsinin qalırsa mütləq onun dezavantajı həyatımızda görünəcək. Marsın dezavantajı tənbəllikdir. Marsın dezavantajı güclü Marsın dezavantajı agressiyadır və dörd bir tərəfindən bu insanı düşman eləyə bilər. Yəni güclü günəşin dezavantajı məqsədsizlikdir, iradəsizlikdir, cəsarətsizlikdir. Hər planetin olumlu tərəfləri kədər onun kölgə tərəfləri də var və realizasiya insanın özündən asılıdır ki, bunları hansı səmtə yönəldə biləcək. Baxın belə bir misal deyim. Məsələn, biz güzgüyə baxırıq, nə isə bəyənməyəndə əlimizə ataq güzgüdə nə isə düzəldəndə görüntü dəyişmir. Bundan ötrü güzgünü də sındırsaq, başqa bir güzgü də gətirsək, baxırıq, görüntü dəyişmir. Ancaq əlimizə atıb hansısa bir özümüzdə bir dəyişiklik eləyəndə artıq Hansı gününü qarşımıza gətiririksə gətirək, mütləq görüntü dəyişir. Deməli, mövcud faktı, mövcud durumu dəyişə biləcək tək səbəb bizim özümüzə fokuslanmağımızdır. Özümüzün yetərsiz tərəflərimizi aşkar etməkdir. Əgər bunu çox insan belə deyək. Çox insan özünü kənardan baxa bilir. Yəni özünü ə, əksik tərəflərini, yetməz tərəflərini, təmbəl olduğunu, xəbərçi olduğunu, belə deyək də, neqativ çalıştığının fərqindədir. Həyata qarşı neqativ çalışdığını fərqindədir və özü-özünü bərpa edə bilər. Bu çox nadir də olsa mümkündür. Ancaq elə insanlar var ki, mövcud durumla başa düşmür və mövcud durumu onun özünə göstərə biləcək mütəxəssisə ehtiyac var. Bu psixoloq ola bilər, psixroloq ola bilər. Bu psixoterapevt də ola bilər, bu hansı bir spiritualist ola bilər, şafacı kimi gördüyünüz kim olursa olsun, fərq etməz. Yetər ki, özünüzə elə bir ayna tutun ki, sizin yetməz tərəflərinizi göstərsin. Yetməz tərəflərinizi göstərsin ki, bu gün nəsiniz, reabilitə olunduqdan sonra necə ola bilərsiniz və bunun iki fərqi göstərən də ağac şafacı. Bu iki fərqi sizə göstərə bilirsə dəyişmə istək yaranır insanda. Çox vaq insan durumla məmnun deyil həyatındakı bu axışla, bu gedişatla, ya şəxsi həyat olsun, iş həyatı olsun, dost tanış çevrəsi ilə olsun, yəni mövcud durumla barışmır, razılaşmır, qəbul eləmir. Ancaq özündən də bir dəyişiklik etmək fikri yoxdur. Və belə insanlar konkret olaraq qarşı tərəfə ittiham eləyirlər ki, sənə görə belə oldu. Ancaq sən qarşı tərəf ittiham etmək əvəzinə sənə görə dediyin aspekt sənin yüzünə əksində. Yəni özünü dəyişsən, qarşı tərəf ya gedəcək sənə uyğununa gələcək, ya da o insanı dəyişmə məcbur olacaq.